Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bu gün sizə çox dadlı və hər kəsin rahatlıqla hazırlaya biləcəyi fındıqlı peçenya resepti paylaşıram. Qeyd edim ki, stəkan ölçüsü 200 ml-dir. 100 qram otaq temperaturunda yumşalmış kərə yağı, yarım stəkandan bir barmaq artıq duru yağ, 1 ədəd yumurta, 1 stəkan pudra şəkəri, 1 paçka vanil, 1 çay qaşığı qabartma tozu və 2 stəkan yarımdan biraz artıq un. Hardasa 2 xörək qaşığı artıq un istifadə etdim. Xəmir yoğururam. Un ölçüsü dəyişə bilər. Buna görə də unu azar-azar əlavə edin. Yumşaq, ələ yapışmayan xəmir əldə etdim. Xəmiri təxmini mandalin ölçüsü böyüklüyündə hissələrə ayırıram. Xəmiri ilk öncə yumurta ağına, sonra qovrulmuş və ya sadə fındıq qırıntılarına batırıram. Yağlı kağız qoyduğum listə düzürəm. Ortasına çuxurlar açıram. İstəyə bağlı sadə halda da bişirə bilərsiniz. Öncədən isidilmiş 175 dərəcə sobada 20-25 dəqiqə bişirirəm. Əgər peçenyanın ortası çox qabarıbsa, 10 dəqiqə sonra peşdən çıxarıb yenidən çuxurları dərinləşdirirəm. Üzəri azacıq qızarana qədər bişirirəm. Ümumilikdə 20-25 dəqiqə bişirirəm. Üzəri üçün bermari üsulla şokolad əridirəm. 50 qram acı və 50 qram südlü şokoladı əridirəm. Quruyan zaman şokoladın bərkiməməsi üçün 1 xörək qaşığı Nutella əlavə edirəm. İstədiyiniz şokolad yağından istifadə edə bilərsiniz. Hazır peçenyalara şokolad sıxıram. Üzərinə qovrulmuş fındıq qoyuram. Şokolad soyuduqdan sonra nuş edə bilərsiniz. Çox kövrək və olduqca dadlı peçenyalar oldu. Hazırlasaz çox bəyənəcəksiniz. Videolarım haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölüşsəz çox sevinərəm. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək hələlik.